Dağlıq Qarabağ münaqişəsi nizamlanması üzrə danışıqlar prosesi prezident seçkilərindən sonra intensivləşəcək. Xarici İşlər Naziri Elmar Məmmədyarov jurnalistlər açıqlamasında belə deyib. Nazir xatırladıb ki, bu barədə razılaşma ATƏT-in Minsk qrupu həmsədrlərinin regiona sonuncu səfəri zamanı əldə olunub. Azərbaycan Xarici Siyasət İdarəsinin rəhbəri yaxın gələcəkdə Xarici İşlər Nazirləri səviyyəsində görüşün mümkünlüyünü istisna etməyib. Belə bir fikir səsləndirilib, amma mən inanıram ki, olacaq, amma haçan olacaq, biraz tezdir. Qoy əvvəl ilk növbədə hökumət formalaşsın. Ondan sonra məlum olacaq, haçan, harda və s. Dağlıq Qarabağ münaqişəsi 6-cı Qlobal Bakı forumunda da diqqət mərkəzində olub. Tədbirdə iştirak edən liderlər Azərbaycanın ərazi bütövlüyünə dəstəklərini ifadə ediblər. Bakı forumu dünyanın və regionun qarşılaşdığı bütün məsələlər ətrafında diyaloqun davam etdirilməsi baxımından vacib beynəlxalq platformadır. Tədbir dünyada sülhün təşviqatına zəmin yaradacaq. Dağlıq Qarabağ münaqişəsi ilə bağlı düşünürəm ki, sülhün sabitliyin bərpası vacibdir. Bu məsələdə Azərbaycan hökumətinin yanındayıq. Ötən il Azərbaycana və Ermənistana rəsmi səfərlərim zamanı prezidentlərlə Dağlıq Qarabağ münaqişəsini çox detallı müzakirə etdik. Ümid edirəm ki, son vaxtlar mövcud olan və mövqelərin müzakirə olunduğu platforma prosesi irəli aparacaq. Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasında irəliləyiş olacaq və kompromis həl tapılacaq. Liderlər hesab edirlər ki, Azərbaycan və Ermənistan Dağlıq Qarabağ probleminin həlli ilə bağlı razılığa gələ bilər. Münaqişənin nizamlanmasında bölgədə yaşayan bütün xalqları qane edəcək kompromis həll yolu tapmaq mümkündür. Günay Yelmar qızı, Fərəz Sabir qızı, Firuz Rəhimov, CBC.